Bismillahirrahmanirrahim. Azizler, sabr barasında soruşurlar. Sabr İslam'da ne mənasını verir? Ve ümumiyyətlə, sabrı necə başa düşək? Kur'an'da gəlib, hədislərdə gəlib, neçə dəfələrlə istifadə olunub. Çünki sabr adətən Azərbaycanda durğunluq mənasında, dayanmaq, hərəkət etməmək mənasında başa düşülür. Yəni, məsələn, bir İslam camiyəsinə, bir camiyəyə zülm olunursa, adətən insanların başa düşdüyü budur. Səbr edin, yəni dayanın, daha müqamət göstərməyin, daha əlimizdən bir şey gəlmir, daha səbr edək. Yəni bu. Baxın, əzizlər, buna görə də əziz rəhbərimiz bu kəlmənin barəsində danışanda buyurur ki, təəssüflər olsun, bu sözdən istifadə edir, yəni təəssüflər olsun ki, həm səbr kəliməsi, həm də başqa İslami anlayışlar və kəlmələr, sözlər barəsində düzgün izah verilməyibdi və camiyəyə düzgün çatdırılmayıbdı adətən. Adətən. İndi mən çalışacağım əziz rəhbərimizin nəzərlərinə əsasən, onun güclü və məntiqi dəlillərinə əsasən bu sözü, anlayışı izah edin. Baxın, səbr kəlməsi Quranda hər yerdə gəlibsə, əsasən, əksərən ictimai məsələlərə aiddir. Çox az yerlərdə fərdi məsələlərə aiddir. Məsələn, mən bir ikisini qeyd edeyim nümunə anlamında. Ənfal surəsinin 46-cı ayəsində Allah Teala buyurur: "Əuzu billahi minəş-şeytanir-racim. Və ati'ullaha və rasuluhu və la tənazəu fətəfşəlu və təzhəbə rihukum və sabiru innallaha ma'as-sabirin." Tərcüməsi budur ki, buyurur, Allaha və Rəsuluna itaat edin, öz aranızda çəkişməyin və ixtilafa getməyin, çünki zəifləyərsiniz və sizin o qüdrətiniz və gücünüz gedər. Ardınca buyurur, səbr edin, Allah həqiqətən də səbr edənlərlədir. Elə bu ayənin öz möhtəvasına baxanda, ayənin özü bizə bildirir ki, məsələ ictimai bəhsdir. Niyə? Çünki söhbət müsəlmanların bir-biri ilə qarşılıqlı münasibətlərində ixtilafdan uzaq olmaq, vəhdətə tərəf gəlmək və s. gedir. Deməli, bəhs ictimai bəhsdir. Fərdi məsələ deyir. Yəni, düşmən müqabilində heç vaxtı ixtilafa getməyin, bir-birinizi vurmayın, möhkəm olun, çünki zəifləyərsiniz, düşmən sizə qalib gələr. Mütləq mənada ictimai bəhsdir. Bu məsələ, deməli, ictimai məsələyə dəlalət etdiyi üçün bizə aydın olur ki, yəni səbr ictimai işlərdə çox əhəmiyyətlidir. Hələ mən mənasına getmirəm. Mənasını inşallah yavaş-yavaş qeyd edəcəm. Növbəti ayədə Əraf surəsində, Əraf surəsinin 128-ci ayəsində Allah buyurur ki: "Əuzu billahi minəş-şeytanir-racim. Qala Musa liqavmihi." Musa əleyhissalam öz qövminə buyurdu: "İstəyinu billahi vəsbiru." Allahdan kömək alın və səbr edin. "İnnəl ərdə lilləh yurithuhə mən yeşəu min ibadihi vəl aqibətu lil muttəqin." Səbr edin, həqiqətən də yer üzü Allahındır və onu öz bəndələrindən hər kəsə istəsə irs olaraq verir. Yəni, bəndələrini bu yer üzündə hakim edir və son aqibət, yaxşı aqibət müttəqilərindir, yəni təqvalılarındır. Baxın, bu hadisə hansı hadisədir? Bu ayədən qabaq, həmin bu ayədən qabaq, yəni 128-ci ayədən qabaq, 127-ci ayədə buyurur ki, Fironun o sarayının əyan əşrafı, vəziri, işçiləri dedilər ki, Musanı və onun qövmünü icazə verəcəksən getsin və yer üzündə fəsad törətsin. Bunlar Firona deyirlər ki, ey Firon, sən icazə verəsən Musanın qövmü çıxsın, getsin və rahat şəkildə yer üzündə fəsad törətsin. Bunların nəzərində Həzrət Musa əleyhissalam fəsad törədirdi. Bunu belə deyirlər, diqqət edin. Və ardınca təbii ki, Firon deyir ki, mən onları tutacağım və onların kişilərini, oğlanlarını, övladlarını öldürəcəm və qadınlarını diri saxlayacağım və mən onlardan gücləyəm. Baxın, bə
bəhs yenə də ictimai məsələdir. Yəni, Musa aleyhissalam bu sözlərin müqabilində, çünki Musa aleyhissalamın qövmü Bəni İsrail tayfası Musa aleyhissalamdan qabaq əziyyətdə idilər, işkəncədə idilər, Firon onlara işkəncə verirdi. Musa aleyhissalam gələndə də onları Fironun əlindən qaçırtdı, yenə də zəhmətlərdə idilər. Səhralara keçdilər, səhralarda müəyyən müddət yol getdilər, çətinliklər, müşküllər. Ona görə Musa aleyhissalam bunların müqabilində deyir, səbr edin. Yenə də məsələ ictimai məsələdir. Yaxşı, bu iki dənə nümunəni mən dedim, qalanları da var, Quranda baxa bilərsiniz. Əsasən ictimai məsələlərdən gətirib, səbr sözü. İndi gəlin görək, səbr sözü lüğətdə hansı mənanı verir? Baxın, əziz rəhbərimiz gəlir lüğətə keçəndə, ərəb dilinin lüğətinə keçəndə, lüğət bəhsinə keçəndə buyurur ki, ərəb lüğətində səbr sözünün əsas və mühüm mənalarından özünü həbs etmək, yəni özünü saxlamaq, özünün qarşısını almaq. İlk növbədə zihnə bu gəlir ki, aha, bəs görürsən, özünün qarşısını almaq, yəni dayanmaq. Baxın, bu səhvdir. Adətən elə birinci baxışdan, bu mənadan tutsaq, onda Quranla və hədislərdə gələn mənalarla uyğun gəlmir. Buna görə görün, əziz rəhbərimiz necə incə nöqtələrə toxunaraq səbrin mənasını gətirir, dəqiq öz yerinə qoyur. Baxın, əziz Vəli Fəqihimiz buyurur ki, biz gəlin bu lüğətdəki mənanı rivayətlərə və Qurana tətbiq verək. Baxın, rivayətdə səbr barəsində gələn ən mühüm hədislərdən biri budur ki, Əs-səbru thələfə, səbr üç növdür. Yəni, üç növ səbrimiz var. Nəyin müqabilində olan səbr? Birinci, günah müqabilində olan səbr. İkinci, itaət müqabilində, yəni Allaha itaət müqabilində olan səbr. Üçüncü, çətinliklər və müsibətlər müqabilində olan səbr. Aha, deməli, burdan biz gəlirik bunları bir-bir təhlil etməyə. Deyirik ki, yəni bunu əziz rəhbərimiz buyurur, mən onun nəzərləri də sizin üçün qeyd edirəm. Ağa buyurur ki, günahlar müqabilində olan səbir. Bu həm fərdidir, həm ictimaidir. Baxın, fərdi budur ki, insanın özü hansısa bir günah, şəhvət hissi səbəbindən günah yaranarsa, ya qəzəb hissi səbəbindən günah yaranarsa, özünü o günah müqabilində saxlamaq, yəni günaha müqavimət göstərmək. Günah nədir? Yəni, şeytanın vəsvəsələridir. Şeytan gəlir insanın, məsələn, şəhvətindən istifadə edir, vəsvəsə edir ki, insan naməhrəmə baxsın, zina etsin. Qəzəbindən istifadə edir, vəsvəsə edir ki, insan bir kobud rəftar etsin, qəzəblənmək lazım olmayan yerdə qəzəblənsin, saf addım atsın, dostunu vursun, incitsin. İnsan səbr etməyi günah müqabilində, yəni, şeytanın o vəsvəsələri müqabilində müqavimət göstərməyi. O lüğətdəki məna da burada öz əksini tapır. Yəni, o günaha yox deməyi, özünü günahın qarşısında dayandırmaq, həbs etmək. Ki, yox, mən o günaha əl vurmayacam. Özünü ne demək? Günahdan, belə deyək, mən etmək. Günahdan özünü saxlamaq, həbs. Bu mənayadır burada. Yaxşı, bu fərdidə. Yaxşı, ictimai məsələlərdə necə olur? İctimai məsələlərdə də bunun kimi. İnsan bir məsuliyyət boynunda var, insanın məsul bir işçidir, məsələn bir nazirdir ya bir şəxsdir ki, hansısa bir vəzifəsi var. Buna gəlirlər, rüşvət təklif edirlər. Bu günahdır, rüşvəti götürsə böyük günah edir. Əziz rəhbərimiz buyurur ki, bu günahın müqabilində müqavimət göstərmək. Çünki nəfsi istəyir ki, onu götürsün, nəfsi deyir, götür. Əziz rəhbərimiz buyurur ki, o deyir, yox, müqavimət edir. Səbir, yəni, özünü sıxır, özünü sıxmaq müqavimətdir. Yəni, özünü həbs etmək, yəni, qoymur ki, bu neynəsin, o haram pulu götürsün, onu sıxır, həbs edir özünü. Bu da bunun ictimai tərəfi. Gəlir bunun ikinci növünə, səbir, itaət müqabilində səbir. Baxın, itaət müqabilində səbir. Bu da fərdi və ictimaidir.
Biri budur ki, insan, məsələn, oruz tutmaq fərdi bir məsələdir. İnsan oruz tutmaq üçün ac qalmalıdır. Ac qalmaq insana əziyyət verir. Əziyyətin müqabilində insan nə etməlidir? Müqavimət göstərməlidir. Səbir göstərməlidir. Yəni, müqavimət. Aclıq insana deyir ki, məcbur edir şeytanın vəsvəsəsi ilə. Get, məsələn, orucunu aç. İnsan orucunu açmır, səbir edir. Yəni, nə? Səbir edir, yəni, axşama kimi dayanır, dözür. Əzizlər, dayanır, dözür, nəinki geri çəkilir. Ki, yox, bacarmadım, oruc tuta bilmədim. Xahiş edirəm, diqqət edin. Bacarmadım, oruc tuta bilmədim, daha alınmır, daha mən alınmadı da, səbir edim. Məndə alınmır deyə səbir edirəm. Yox, kim bu mənanı verə bilər burada səbir etməyə? Heç kim. Hamı deyir, səbir etmək, yəni, orucu axıra kimi çatdırmaq. Diqqət edin, orucu axıra kimi davam etdirmək, yəni müqavimət göstərmək. Müqavimət göstərmək. Bu da belə. İtaət müqabilində səbrin ictimai tərəfi. İnsan bəzən gəlir, əzizlər, itaət üçün ictimai məsələlər qarşısına çıxır. İlahi hökumət qurmaq, ilahi hökumət yaratmaq, icad etmək bütün peyğəmbərlərin və Əhl-i Beytin vəzifəsi olub, imamların vəzifəsi olub və bunun üçün çalışıblar. 250 yaşlı insan kitabında Əziz rəhbərimiz buna tam mənada işarə edir. Bu, ən üstün itaətdir. Yəni, Allaha itaət edən bəndə, əgər ilahi hökumət qurmaq yolunda çalışmasa, o itaət etməyib Allaha, itaətsizlik edibdir. Bunun ayrı bəhsi var, buna mən girmirəm. İlahi hökumət nədir? Mən vilayət fəqih bəhsində bu barədə söhbətlər edirəm geniş mənada. Baxın, əzizlər, itaət burada ictimai məsələdir. Yəni, ilahi hökumət qurmaq üçün sən müxtəlif ictimai münasibətlər yaratmalısan, belə deyək, cərəyan qurmalısan, sənin cərəyanın diskursa çevrilməlidir, sən güc strukturuna çevrilməlisən, yəni bir gücə çevrilməlisən, hansısa bir təşkilata çevrilməlisən və sonda hökumətə çevrilməlisən. Bütün bunlar ictimai məsələlərdir. Bu, İtaət müqabilində səbr etmək nədir? Yəni, səbr et, alınmayanda səbr et, daha çarə yoxdur. Bu, yox. İtaət müqabilində səbr et, yəni, əgər bu olsa, onda Allah deyir ki, itaət edəndə alınmasa, səbr eləyində daha deyir ki, alınmır, dayandım daha. İlahi, sənin ictimai məsələlərdə deyirəm. Fərdidə izah verdim, indi ictimaidədir. İlahi, daha ictimai bu məsələdə ki, sənə itaətdir və vacibdir bu mənim boynumda. Daha mən də alınmır da, mən dayandım, səbr eləyirəm. Yox, Allah məgər belə söz deyər. Allah deyir, səbr edin, yəni bu yolda müqavimət göstərin, hərəkətinizi davam elətdirin. Eynən oruc kimi. Necə orucda dedim, axşama qədər səbr et, yəni davam et, səbr et, yəni davam et, nəinki dayan. İctimai məsələdə də onun kimidir. Səbr et, yəni davam et. İlahi hökumətin qurulması üçün hərəkət elə. Bu da ikinci. Üçüncü. Gəlirik, deyirik ki, müsibətlər müqabilində səbr hədisə görə. Burada da fərdi və ictimaidir. Yenə də Əziz rəhbərimiz buyurur ki, fərdi, yəni insanın öz həyatında ola bilər övladı xəstələnər, özü xəstələnər, hər hansısa bir gözlənilməyən ölüm hadisəsi baş verər və s. fəlakətlər ki, fərdi həyatına aiddir. Burada səbir hansı mənanı daşıyır? Yəni, sən dayan, dayan nə məna verir? Axı, dayan məna vermir burada. Mənim, məsələn, bir hadisə baş veribdir, qəfil ölüm hansı əzizimi əlimdən alıbdır. Bu, mənim üçün ağırdır, müsibətdir. Burada səbir et, hədis deyir, səbir et. Yəni, dayan. Mən dayanmağı burada necə başa düşüm? Məna vermir ki. Buradan lüğətə müraciət edəndə ki, lüğətdə deyir, həbs et özünü. Yəni, özünün qarşını al. Burada bu sözü tətbiq edəndə terminoloji cəhətdən başa düşülür ki, yəni, özünün tuğyan etməyinin, ahnalə etməyinin, şivən etməyinin qarşısını al. Aha, yenə də həmin məna gəlir, müqavimət göstər. Yəni, bu çətinliyi müqabilində dağ kimi məhkəm müqavimət göstər, qoyma çətinlik səni yıxsın. Aha, deməli, yenə də səbir həmin dayanmaq və hansı dayanmaq, yəni irəli getmək
Dayanmaq nəinki yerində qalmaq, yəni irəli getmək, müqavimət göstərmək mənasına verir. İctimai məsələdə də bunun kimidir. Müsibət gəlir. Müsibət nədir? Yəni, hər hansısa bir belə dövlətdəyəm, öz ölkəmdə yaşayıram, Azərbaycanımda, zalimlərin zülmü mənim üçün müsibətdir. Niyə? Çünki vururlar, tuturlar, işgəncə verirlər, mənim üçün müsibətdir. Xalq üçün müsibətdir. Bu müsibətin müqabilində səbr et, yəni nə et, dayan, dala çəkil, denən ki, yox, daha mən bacarmıram, mənə bacarmıram, yəni sənə daha çox zülm edəcəklər. Burada fərdidə dediyimiz kimi, burada da həmin mənadır. Bu zülmün ki, müsibətdir, müqabilində nə et? Müqavimət göstər. Müqavimət də ibarətdir bundan ki, zülmün qarşısını al. Zülmün qarşısını almaq da indi vasitələri var. Zamana, məkana uyğun bunun yolu var, metodu var. Amma strateji cəhətdən, o uzun müddətli baxış budur ki, sən harada zülm olsa zülmün müqabilində dayanmalısan. Bu sənin strategiyandır. Zülmün müqabilində, yəni müqavimət göstərməlisən. Bu da ictimai cəhətdən. Baxın əzizlər, bunların hamısını bir yerdə cəm edəndə başa düşülür ki, əziz rəhbərimiz mühüm bir söz istifadə edir. Deyir, səbir camiyədə, müsəlman camiyəsində, insanların camiyəsində durğunluq, tormuz rolunu oynamır, mühərrik rolunu oynayır, hərəkətə gətirən rolunu oynayır. Niyə? Çünki adətən bizim Quranda da ictimai məsələlərdə bizə tövsiyə olunan isbiru, səbir edin məsələsi başa düşürük ki, istər günah müqabilində, ictimai günah, istər itaət müqabilində ictimai olsun, fərdilər ki, 100% məlumdur ictimai də, istərsə də, deməli, müsibət müqabilində olsun, hamısında Allah istəyir ki, camiyədə bir hərəkət olsun. Mühərrikdir burada səbir. Amma təəssüflər olsun, gəliblər səbri, düşmənin də burada əli olubdur. Bəzən saray mollalarının vasitəsilə, bəzən, belə deyək, maarifi düzgün başa düşməyən bir sıra alimlərin vasitəsilə söz gəlib, anlayış öz yerinə oturmuyub. Və cəmaat da səbr deyəndə deyib ki, hə, səbr daha çarəsizik, daha heç bir belə deyə çıxış yolumuz yoxdur, dayan, stop elə. Amma Allah ki, bu qədər ictimai hadisələrdə gəlib oranda deyir, səbr edin. Yəni nə? Yəni müsəlman camiyəsi, Musa əleyhissalam, o peyğəmbər, o əzəmətli peyğəmbər gəlsin Fironun müqabilində isbiru desin, yəni nə? Yəni ki, daha çarə yoxdur da neyiniyə? Başımıza vuraq dayanaq zülmün müqabilində. Allah peyğəmbəri belə bir şey nəzərdə tutur. O lüğətdəki məna ilə bu uyğun gəlir. Və müsəlman camiyəsini bu cür tormuzlandırmağa, dayanmağa, durğunluğa sövq edə bilər. Yoxsa əksinə mühərrik verir onlara. Onlara stimul verir ki, dayanmayın, səbirli olun, qabağa gedin. Allah, innallaha məəz sabirin, Allah səbirlilərlədir. Yəni nə? Yəni Allah dayananlarladır, yoxsa hərəkət edənlərlədir. Allah hərəkət edənlərlədir. Ardınca buyurur, əl-aqibətü lil-muttəqin və son nəticə, o həqiqi, müsbət nəticə təqvallarındır. Yəni nə? Yəni, günah müqabilində müqavimət edən təqvalı. Yəni, müsibət müqabilində müqavimət edən, yəni təqvalı. Və itaət müqabilində müqavimət edən, yəni təqvalı. Bu cür gözəl bir izah gəlib bizim əziz vəli fəqihimiz tərəfindən səbrin barəsində və bax, müxtəlif anlayış, hətta cihad və tövbə və s. başqa anlayışları da əziz rəhbərimiz gəlir çox mahiranə və dahiyanə hikmətlə, məntiqlə izah verir. İnşallah yeri gələndə onların da barəsində müxtəlif söhbətlərdə danışarıq. Assalamu aleykum və rahmatullahi və barakatuhu.